Salam, bir saylı Qazqamot kent kitabxanasının kitabxanası Həbli Ofidan. Mən sizə Sultan Məciz Qənizadə haqqında məlumat verəcəm. Sultan Məciz Qənizadə 1866-cı ilin aprel ayında tacir Hacı Murtəzəli kişinin ailəsində dünyaya gəlmişdir. Sultan Məcizin ulu babası Ağa Məsihi Şirvani Şamaxanın tanınmış şairlərindən olub. Edwin Bəzi məqalələrində Məsihzadə imzası ilə yazılması da bu varisliyə işarədir. Sultan Məcidin atası tacir idi. Şamaxanın sayılıb seçilən ziyalarından olub. İlmi marifə böyük marağı varmış. Bu səbəbdən oğlunun ilk müəllimi özü olub. O, əvvəlcə övladına yazıb oxumağı öyrədib, sonra da onun şəhərdəki müxtəlif məktəblərdə oxudub. Bir neçə dili öyrənməsinə nail olub. Rus dilini mükəmməl bildiyindən Sultan Məciz Qənizadə 1883-cü ildə Tiflisdəki Aleksandrovski müəllimlər institutuna daxil olmuşdur. Bu institut 50 ilə yaxın bir müddətdə yaxın vilayətlərin şəhər məktəbləri üçün müəllim kadrları hazırlayıb. Bu vaxt müsəlmanların şəhər məktəblərində müəllim işləməsi Çar hökuməti tərəfindən qadağan edildiyindən Sultan Məciz Qənizadə tələbə dostu və gələcək yaxın silahdaşı olacaq Həbib bəy Mahmudovla birlikdə kənd məktəblərinə təyin ediblər. Haqsızlıqla razılaşmayan hər iki dost Bakıya gələrək 1887-ci ildə Rus-Azərbaycan Məktəbi adlı İbtidai Təhsil Ocağının yaranmasında nail oldular. Bu marifliyin işığının şöləsi tezliklə yurdumuzun bir sıra bölgələrində yayıldı. Onun hazırladığı bir sıra lüğətlər bu sahədə ilkin addımlarda sayıla bilər. Dərə olan münasibəti gərgin əməyindən, yaradıcı fəaliyyətindən, öz millətinə göstərdiyi xidmətdən və can yanğısından xəbər verir. Azərbaycan müəllimlər arasında böyük hörmət və nüfuza malik olan bu qocaman marif xadiminə hamı ehtiramla Mirzə Məcid deyə müraciət ediblərmiş. Hüseyn Ərəbiskin ilə ilk dəfə məhz Sultan Məcid Qənizadənin rejissorluğu ilə hazırlanmış Vəzirxan Lənkaran komediyasının tamaşasındakı Mehter Kərim rolunu oynamışdır. Araşdırmalar göstərir ki, Sultan Məcid həm rejissorluq gözəl bacarmış, həm də dramaturluğun 1894-cü ildə o Lev Tolstoy Əvvəlinci Şərabçı pyesini tərcümə edib həmin ilin may ayında Bakıda tamaşaya qoyulmuş ki, bu da Azərbaycan sahəsinin tarixinə Rus dramaturgiyasının ilk tamaşası kimi daxil olmuşdur.